Novruz bayramına sayılı günlər qalıb. Böyükdən kiçiyə yazın gəlişinə sevinən hər kəs bu milli bayrama xüsusi və özünə məxsus şəkildə hazırlaşır. Amma razılaşaq ki, Novruza hazırlıq öncəliklə bayram bazarlığından başlayır. Buna görə də bayram qabağı qiymətləri və alıcıların fikirlərini almaq üçün Mingəçevir bazarına yollandıq. Şəhər sakinləri isə mikrofonumuzu görər-görməz bahalıqdan şikayətləndilər. Onların sözlərinə görə göyərti, ət, un, qoz və digər məhsulların qiyməti daha da bahalaşıb. Bazarda bahçılıkta kardeş görürsen indi kime bahadır kime ucuzdur onu bilmek olur. Her şey hiç ağacıya göy 50 kapıydı. 50 kapıyı ona vereyim. Pensioner adamım ben. Her şeyde öyle bak bağdı böyle git bahamızı bahadır. Satıcılar isə əksinə, bazarda məhsul qıtlığının olmadığını bildirərək qiymətlərin normal olmasından danışdılar. Həmçinin alıcılıq qabiliyyətinin aşağı olmasından da giləyləndilər. Ne kadar artım var? Mesela 50 kapı, 60 kapı, 10 kapı. Bak belesi de, hele çok yok. Yani o Qədiroğlu kimi, bazarı stro kimi elə qalmıyor. Magazinler kimi qalmıyor. Alıcılar necə, var mı? Allah'a şükür, belə, seyrək. Mingəçevir bazarına təkcə yerli sakinlər üst tutmur. Bazara yerli sakinlərlə yanaşı, qonşu rayonlardan həm satıcı, həm də alıcı qismində gələnlər saysız hesabsızdır. Bazarın baş nəzarətçisi Məhəmmədəli Əhmədovun sözlərinə görə məhsullardakı suyunu qiymət artımına xüsusi nəzarət var. Biz hər səhər bazarda alqı satqı ilə məşğul olanlara, bazar rəhbəriyi tərəfdən özümüz nəzarət edirik. Bayramla əlaqədar olaraq suyunu bahalaşmağa yol verilməz. Bəli, bəli, hər gün, hər səhər biz gələndə bazarda hər bir alqı satqı ilə məşğul olanlara biz tərəfdən tapşırıq olunur. Suni bahalaşma olmaz. Hər il Novruzun qeyd olunmasına və bayram təntənələrinə bir neçə gün də var. Satıcılar müştəri bolluğuna, alıcılar isə məhsulların ucuzlaşmasına ümid edirlər. Reallıq isə hələ ki əksini deyir. Səkinə Yusifli, Ehtiram Muradov, Bizim Media.